Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Doğma ARB TV-də özələ baxırsınız. Bu axşam mənim çox sevdiyim şəxsiyyətinə, insanlığına, çox sayğı duyduğum bir qonağım var. Onu böyük məmnuniyyətlə təqdim etmək istəyirəm. Azərbaycan Respublikası Milli Məclisinin deputatı, eyni zamanda Qızıl Aypara Cəmiyyətinin prezidenti, Vətən ordenli, dəyərli bəstəkarımız Novruz bəy Aslan. Sizi özəldə görmək çox şadıq. Mən də sizi görməkdən çox şadam. Gününüz uğurlu olsun inşallah. Sizinlə bahəm Novruz müəllim, şərəf verdiniz gəlişinizlə. Təşəkkür edirəm. Bu axşam sizin sənət yolunuza bir daha səyahət etmiş olacağıq. Siz bilirsiniz ki, mən sizin yaradıcılığınızı çox sevirəm. Sizin Azərbaycan musiqisi üçün bəxş etdiyiniz mahnıları, əsl Azərbaycan musiqilərini çox sevirəm. Bunu xüsusilə vurğuluram, əsl Azərbaycan musiqisi. Çünki bugün bizim eşitdiyimiz bəzi musiqilər qarışıqdır. Amma siz və sizin timsalınızda bugün Azərbaycan estradasının hələ də özlüyünü, kökünü qoruyan insanlar var ki, biri də bugün sizsiniz, qarşımdasınız. Çox şadam buna görə. Çox sağ olun Kazım bəy. Mən də sizə öz minnətdarımı təşəkkür bildirmək istəyirəm. Onu qeyd eləmək istəyirəm ki, çox böyük həvəslə mən sizin bütün verilişlərini izləmişəm. Bildiyiniz kimi uzun illərdir siz bu yolu gedirsiniz. İncə sənət aləmindən xidmət edirsiniz. Hər bir insanın, hər bir Azərbaycan vətəndaşının bir mənəvi borcu var öz xalqının, öz dövlətinin qarşısında. Hər kəs öz sahəsində, öz səviyyəsində o mənəvi borcu həyata keçirdir. Siz də onlardan birisiniz. Bizim sənətçilər, bizim alimlərimiz, bizim ictimai xadimlərimiz, hər kəs öz vətəni üçün nə isə etsə, təbii ki, onun da o vətənin inkişafına xidmət etmiş olur. Evet. Mən sizin verilişlərini izləyirəm. Çox maraqlı, çox kreativ, müasir və qeyd eləmək istəyirəm ki, o cümlədən tarixi bizim irsimizi yaddan çıxarmamaq şərti ilə bunlar hamısı vacib elementlərdir və biz bunlara xüsusi olaraq diqqət etməliyik. O ki qaldı bizə, biz o irsi qorumalıyıq. Biz o irsə uyğun olaraq bir şəxs kimi, necə ki, bir insan kimi formalaşmışıq. Ailədən başlayıb, tarix bizə başlayıb, bizim keçmiş əsrlərə, bizim keçmiş xadimlərimizə, o cümlədən bizim, necə ki, bütün müasir, bugünkü gündə də bu işi davam edən insanlara bir nümunə kimi göstərərək biz bu işi davam etməliyik. Azərbaycan xalqının irsi çox böyükdür, çox əhəmiyyətlidir. Nəinki bugün bizim insanlar üçün, gələcəyimiz, biz bugünü həyat fəaliyyətimizdə gələcəyimizi fikirləşmirik. Bir insan ki, bir cəmiyyət ki, bugünkü gündə öz fəaliyyətini qiymət vermirsə və onun fəaliyyətinə diqqət yetirmirsə, onun gələcəyi heç vaxt ola bilməz. Ona görə biz gələcək istiqamətlərindən addımlarımızı atmalıyıq. Bu axşam hörmətli tamaşaçılarımız, həm də qonağımız çox maraqlı həm söhbətdir. Eyni zamanda da Azərbaycan dediyim kimi musiqisinə, estradasına bir-birindən gözəl mahnılar, yüzlərlə hit mahnılar bəxş edən bir insandır. Bugün onun mahnılarına yazılmış bəstələri Azərbaycanın sevilən, seçilən ifaçıları ifa edəcəklər. Elə onun portfolyosuna nəzər saldıqda, onun yaradıcılığına, Novruz müəllim Aslanın yaradıcılığına nəzər saldıqda biz yaxşı ifaçılar görərik. Bu barədə danışacağıq, çalışdığı ifaçılardan, bəstələrindən və istərdim ki, verilişimizə başlayaq gözəl bir ritmik, əhval-ruhiyyəli bir mahnı ilə. Bu işdə isə bizə Azərbaycanın dəyərli əməkdar artisti Rəşad İlyasov kömək göstərəcək. Onun gözəl bir mahnısını işləyəcək sizin bəstəniz. Gəlsin, xoş gəlib, səfa gətirib, özələ başlayırıq, axşamınız xeyir olsun. İlahi kış olar, kar olar, o gözler ışıkla parıldar. Ay siren yandırar canımı, kalbimi, aklımı, kanımı. Gözlerden harayan ben kaçım, ilahi kanat ver
uçum Işıdan gizlənə bilmirəm Bu baxışdan gizlənə bilmirəm Sen varsan var ışık Gözlerim yaraşır O yanın başına dolanır Işığa bulanım Ya dur gözlerine Sahip çık gözlerine Özün bak gözlerine Gör bir neler çekirəm Gözümün nuru alır Dünya alem karanır Sahip çık gözlerine Gör bir neler çekirəm Sahip çık gözlerine Gör neler çekirəm ben Belki de bu ışık bir rüya Ben sana ne diyeyim ay dünya Koyansın parlasın bu gözler Gözlerle tanınan güzeller Sen varsa barışın Gözlerim yaraşır Koyanın başına dolanın Işığa bulanın Gözlerden harayan ben kaçım İlahi kana ver tez uçum İşinden gizlene bilmirəm Bu bakıştan gizlene bilmirəm Ya dur gözlerine Sahip çık gözlerine Özün bak gözlerine Gör bir neler çekirəm Gözümün nurunu alır Dünya alem karanır Sahip çık gözlerine Gör bir neler çekirəm Sahip çık gözlerine Gör neler çekirəm ben Gözlerden harayan ben kaçım İlahi kanat ver tez uçum Işıkta gizlenen bilmirəm Bu bakıştan gizlenen bilmirəm Sen varsan var ışık Gözlerim yaraşır O yanın başına dolanır Işığa bulanım Ya dur gözlerine Sahip çık gözlerine Özün bak gözlerine Gör bir neler çekirəm Gözümün nurunu alır Dünya alem karanır Sahip çık gözlerine Gör bir neler çekirəm Sahip çık gözlerine Gör bir neler çekirəm Oy, Sahip çık gözlerine Gör neler çekirəm ben Gözəl bir başlanğıc, çox dinamik bir musiqi bəstəsi bizim bu axşamki dəyərli qonağımız Novruz bəy Aslan. Novruz müəllim, salamlayıram sizi. Rəşad müəllim, xoş gəlmisiniz. İnşallah ki, yaxşısınız. Gəlin əyləşin Rəşad müəllim. Təbii ki, gözəl başlanğıc olacaq. Çünki Keçin əyləşin. Belə bir dinamik minnətdaram. Belə bir dinamik musiqi, maraqlı sözlər, söz özü oynayır. Bəli. Və sözün ritmini də, sözün belə deyək ki, ahəngini də, sözün musiqisini də bəstəkar çox gözəl bir şəkildə necə deyərlər, həllini tapıb. Bundan gözəl nə ola bilər? Ona görə proqramda özünü çox dinamik şəkildə göstərdi. Kazım, mən bütün tamaşaçılarınızı salamlayıram. Özəlliklə tamaşaçıları mənə çox doğmadır bu tamaşaçılar. Təşəkkür edirəm. Novruz müəllimin proqramında yer almaq sözün əsl mənasında gerçəkdən mənim üçün xoşdur. Çünki Novruz müəllim elə insandır ki, yəni bəstəkarlıq, biraz əvvəl rəsmi olaraq qeyd elədin, millət vəkilimizdir, çox əziz bir insandır. Bunlar öz yerində, amma Novruz müəllim çox səmimi bir dostdur. Biz elə tanış olandan bu dostluq, bu səmimiyyət aramızda hökm sürür. Şükür Allaha ki, bugünə qədər hökm sürür. İnanırsınız ki, hər dəfə Novruz müəllimdən zaman olmur. O da təbii ki, vaxtı çox qısıtlıdır. Çünki hər zaman zəng eləyəndə bir seçicilərlə görüş var və yaxud xarici səfərlər var və s. və ilaxır. Amma hər dəfə görüşdə Novruz müəllimlə söhbətdə inanın səmimiyyətində mən nəsə öyrənirəm. Onun davranışında, onun həyata baxışlarında,
Allah var eləsin. Təşəkkür Novruz müəllim, edirəm, sizə çox can sağ olun. sağlığı arzulayıram. Minnətdaram. Bir də yeni mahnılar gözləyirəm. İnşallah. Mən istəyərdim qeyd Buyurun, edeyim buyurun, Kazım bəy. buyurun, Ən birinci buyurun. növbədə mən də Rəşad müəllimi salamlayıram. Çox sağ olun. Bizim gözəl bir sənətkarımızdır, əməkdar artistdir Çox sağ olun. və onun da sənətinə çox böyük hörmətim vardır və çox sevinirəm ki, bizi belə əvvəldən işbirliyimiz Bəli, alınıbdır bəli. və çox artıq uzun illərdir bu işbirliyi davam edir. Və bu mahnı, Gözlər mahnısı bizim mərhum şairimiz Vaqif Səmədoğlu'nun sözlərinədir. Və qeyd eləmək istəyirəm ki, o mahnının da xüsusi bir tarixçəsi vardır və ruhu şad olsun və ümid edirəm ki, mahnı hamının ürəyincə olacaq və Rəşad müəllimlə bizim iş əməkdaşlığımız doğrudan da böyük bir tarixi var. Artıq Keçən əsrə dayanır. Bəli, keçən əsr 98-95-ci illəri Bəli, belə bu ki, təxminən illərdən əhatə edir. Bizim yaşı nə fərqi var mağazımız elə təxminən 95-96 illərə təsadüf edir. Bəli, keçmiş əsrdən artıq biz bir yerdə əməkdaşlıq edirik və mən də Rəşad müəllimin mədəniyyətinə, onun sənətinə olan münasibətinə, Çox sağ olun. onun ümumiyyətlə cəmiyyətdə olan statusuna çox hörmətlə və izzətlə yanaşıram. Qarşılıqlıdır. Təşəkkür Novruz edirəm. Bugünkü proqramı hazırlayarkən Rəşad İlyasovsuz bu proqram olmazdı deyə düşündüm. Çünki onun da yaradıcılığı bir neçə mərhələdən ibarətdir. Lap götürsək gənclik illərini Dövlət Televiziyası, sonra instrumental musiqi ifaçısı və karyerasının ən uğurlu dueti, nəinki dueti, hətta deyərdim ən uğurlu mahnısı. Yəni müxtəlif dövrlərdə hər bir sadaladığım sahələr onun yaradıcılığına öz təsirini göstərdi. Amma məhz 90-cı illərin sonlarında yaş mövzusunda bir mahnı yazıldı ki, İncitmə qəlbimi. Bəli, incitmə qəlbimi və yaxud da ki, yaşın nə fərqi var ki, mənə gəlir ki, bax bu mahnıya görə Novruz müəllimə xüsusi bir təşəkkür düşür. Çox, mən hər zaman bəy, eləmi? çıxışlarımda qeyd edirəm. Sözünüzün davamı olaraq söyləyim ki, rəhmətli ruhu şad olsun İlhama xanım görünür Novruz müəllimlə məsləhət olub və söylədi mənə ki, sənin ifa tərzin xoşuma gəlir, səninlə bir duet. O zaman da İlhama xanımın Dövlət Televiziyasında böyük bir konserti getmişdi. Orada bir mahnı mənim çox xoşuma gəlmişdi. Valeh olmuşum. Şekspirin sözlərinə Novruz müəllimin musiqisi. Bir onu sevmişdim, yəni ilk baxışdan. Yol gedirəm mən. Bəli, yol gedirəm mən. Bir də biraz elə o ərəfələrdə Vahid Əzizin sözlərinə hər dəfə o mahnı eşidəndə, o balabanın səsini eşidəndə bura yurdun cənubudur. Belə bir vətən həsrətinin özündə əks etdirən çox gözəl bir nəğmə, çox gözəl bir şeiriyyat. Mən nəsə o mahnılarda biraz gözüm qaldı. Dedim ki, o mahnıları oxuyacaq. Yəni istəyərdim ki, İlhama xanımlar vətəndən oxuyar. İlhama xanım dedi, tamam başqa bir mövzu olacaq və sonra bu yaş mövzusu ilə bağlı İlhama xanım mənə sözləri oxudu və Novruz müəllim sağ olsun, Novruz müəllim orada gedişatda biraz dəyişiklik elədi. Studiyada yadımdadır ki, zəng elədi, tapşırdı, bax bu partiyalar olsun, bu məsələlər olsun, bu tanallıqlar, bilirsiniz, duet mən oxudum. Orada bir məqam vardı, yeni də oxutdurdum onu. Bəli. Yəni ki, orada bir proses var idi. Bəli, bəli, hə. Ona görə mənim yaradıcılığımın ən gözəl mahnılarından biridir. Əsər mahnı deməyək, əsər deyək. Bəli, çox doğru deyirsən. Bilirsən, İlhama xanım özü dedi ki, bu əsrin dueti olacaq. Doğrudan da baxıram, o illərdə, bu illərdə bu elə bir mövzudur ki, burada insan əgər sevirsə, həyata bağlıdırsa, vətənini, torpağını, ailəsini, dostunu, sənətini sevirsə, bu yaşa bax. Bir də Kazım bəy, mən onu qeyd etmək istəyirəm ki, o çəkilən klip də çox möhtəşəm oldu. O illər üçün çox samballı, çox mənalı və fəlsəfəsi dərin olan bir klip çəkildi. Əgər siz yadınızdadırsa, keçmiş əsrlərdən bu insanlar bir-birlərini sevirlər. Sonra müəyyən bir reinkarnasiya dövrü keçir və onlar artıq müasir dövrdə də bir-birlərini sevirlər. Həmin yaş fərqdə. Çox, hər dəfə o filmə baxanda, o klipə baxanda mən çox belə böyük bir hisslərə qapılıram. Novruz müəllim İlhama xanım ağladı. Möhtəşəm bir klip oldu. Ağladı, Gəlin mənim o hissləri bir xatirimdə. daha yaşayaq. Sözləri də İlhama xanımındır. Sözləri də onundur. Tac, o vaxtı demirdi. Ağladı İlhama xanım. Gördüm gözündən yaş gəldi. Dedi, sən indi bilə bilməzsən, mənim keçirdiyim hisslər. Bax, belə bir sətr altı toxundu müəyyən bir mövzuya. Təbii ki, mən də o öz kiçikliyimi hər zaman göstərmişəm. Amma indi yaşa dolduqca onu çox gözəl hiss edirəm. Sizə can sağlığı.
Gözüm sənə bir daha Mən minnətdaram. təşəkkür İnşallah edirəm. düşünürəm ki, Özəlin çox yadda qalan buraxılışlarından biri olacaq. Mən də inanıram. Musiqisi Novruz Aslan, sözləri İlhamə xanıma məxsus. İncitmə qəlbimi, el arasında yaşın nə fərqi var ki? Yeni versiyada. Sənə bağlıdır, sənsiz ömrüm heçdir. Sevgilim mənim, dəqiqəm, saatım, ayım, ilim sən. Sevdalı ömrümün hədiyəsi sən. Bilirəm həyatım sənə bağlıdır, sənsiz ömrüm heçdir. Sevgilim mənim, dəqiqəm, saatım, ayım, ilim sən. Sevdalı ömrümün hədiyəsi sən. Mənə həyatımsan deyil, səninəm gülüm, ağlayım, sevinim. Səninlə gülüm, yaşın nə fərqi var ki? Sevirəm səni, nə olar incitmə qəlbimi gülüm. Mənə həyatımsan deyil, səninəm gülüm, ağlayım, sevinim. Səninlə gülüm, yaşın nə fərqi var ki? Sevirəm səni, nə olar incitmə qəlbimi gülüm. Bilirəm sevirsən həyatın qədər, ayrıla bilməzsən səni sevənlər. Allahın əmridir, alnın yazısı, mənim də sənin də taleyimizdir. Bilirəm sevirsən həyatın qədər, ayrıla bilməzsən səni sevənlər. Allahın əmridir, alnın yazısı, mənim də sənin də taleyimizdir. Mənə həyatımsan deyil, səninəm gülüm, ağlayım, sevinim. Səninlə gülüm, yaşın nə fərqi var ki? Sevirəm səni, nə olar incitmə qəlbimi gülüm. Mənə həyatımsan deyil, səninəm gülüm, ağlayım, sevinim. Səninlə gülüm, yaşın nə fərqi var ki? Sevirəm səni, nə olar incitmə qəlbimi gülüm. Bu şəhərdən çıxıb gedə bilərsən, illər illərə qata bilərsən. Bir vaxt sevdiyini dana bilərsən, sən mənim uluda bilməzsən artıq. Bu şəhərdən çıxıb gedə bilərsən, illər illərə qata bilərsən. Bir vaxt sevdiyini dana bilərsən, sən mənim uluda bilməzsən. Həyatımsan deyil, səninəm gülüm, ağlayım, sevinim. Səninlə gülüm, yaşın nə fərqi var ki? Sevirəm səni, nə olar incitmə qəlbimi gülüm. Mənə həyatımsan deyil, səninəm gülüm, ağlayım, sevinim. Səninlə gülüm, yaşın nə fərqi var ki? Sevirəm səni, nə olar incitmə qəlbimi gülüm. Eynən mahnıda deyildiyi kimi İlhamə xanım bizi tərk eləsə də bu şəhərdən
bizim yanımızdan çıxıb getsə də o həmişə qəlbimizdədir. Mən bizə çox Unutmarıq əziz, onu. çox Bəli. əziz və çox dəyərli olan Özəlin bugünkü buraxılışında bizimlə olduğunuz üçün sizə çox təşəkkürümü bildirirəm. Çox sağ olun Rəşad müəllim. Çox sağ olun. Təşəkkür, Novruz çox Aslan sağ olun. və Rəşad İlyasov yaradıcılığı qoy hər zaman davam eləsin. Çünki bu yaradıcılıqdan gördüyünüz kimi çox yaxşı mahnılar ərsəyə gəlir. Hörmətli tamaşaçılarımız, biz Özəli davam etdiririk. Bu anda mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət Azərbaycanın dadlı, ləzzətli çayı Berqa çaylarından gedir. Berqa Azərbaycanın, ölkəmizin sevilən çay brendi olaraq düşünürəm hər evdə vardır. Çünki onu dadmaq istəyən, onun dadını bilib də təkrarən dadmaq istəyənlər çoxdur. Berqa bir Azərbaycan markasıdır. Müxtəlif dad çeşidləri ilə əhvalımızı xoş edəndir. Mən istəyirəm bu axşamki dəyərli qonağımıza Berqa çaylarından hədiyyə edim. Novruz müəllim, bu sizin hədiyyədir. Bunu mütləq bizdən və Berqa çaylarından qəbul edin. Gedəndə mütləq özünüzlə götürün. Çox təşəkkür edirəm. Berqa əhvalınızı dəyişdirəcək. Verilişimizin xüsusi dadlı, ləzzətli bir də sponsoru vardır ki, onun da adı Çipsimdir. Vətənimizin, ölkəmizin tarlalarından süfrəmizə əl dəymədən qablaşdırılaraq gətirilən Çipsim çipsləri, müxtəlif dad çeşidləri ilə sevdiyiniz verilişləri və sevdiyiniz filmləri daha maraqlı edəndir. Onun adı Çipsimdir. O Azərbaycan məhsuludur, təbii məhsuldur, orqanikdir, olduqca ləzzətlidir. Bunu da bizdən qəbul edin, zəhmət olmasa Novruz müəllim. Bu da sizindir. Təşəkkür, çox sağ olun. Təşəkkür edirəm. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl. ARB TV-də reklamlar bitdi. Hörmətli tamaşaçılarımız, Özəl davam etməkdədir. Bu axşam biz Azərbaycanın sevilən dəyərli bəstəkarı, eyni zamanda dövlət xadimi, Azərbaycanın millət vəkili, dəyərli Novruz bəy Aslanı qonaq dəvət etmişik. Bir daha xoş gəlmişsiniz Novruz müəllim. Xoş gününüz olsun. Bu axşam Mərhaba, sizin xoş gəlmisiniz. sənət yolunuza bir daha nəzər yetirəcəyik. Həm radio dinləyiciləri, həm televiziya tamaşaçıları bilirlər ki, mən Novruz Aslan yaradıcılığını və bəstələrini çox sevirəm. O bəstələrdən biri də Nyuxaci mahnısıdır. Sözləri dəyərli Leyla xanım Əliyeva, musiqisi Novruz müəllim Aslan və ifaçısı Dilarə Kazımova qarşımızdadır. Xoş gəlmisiniz. Axşamınız xeyir olsun. Çox xoşdur ki, biz bugün, yəni belə gündə görüşmüşük. Çünki bu mahnı mənim üçün çox vacibdir, çox belə də dramatikdir və sözlər çox təsirlidir. Və aranjировkanı deyəndə ki, Givi Çinaşvili eləyib aranjировkanı və yəni bu mahnı aparır da, yəni xəyallara, öz bir hissiyatlara. Çox gözəl mahnıdır. Çox gözəl mahnıdır. Mən istəyirəm ki, bizim bu səhnədə siz bu mahnını ifa edərsiniz. Sonra isə Novruz müəllimlə də söhbət edəcəyik mütləq. Buyurun, səhnə sizindir. Çox sağ olun. Постой, прошу, не оставляй меня одну. Побудь со мной еще немного, мне до безумия одиноко. Не уходи, постой, прошу, не оставляй меня одну. Побудь со мной еще немного, мне до безумия одиноко. Нести негромкими словами от них на сердце лишь больней. Друзей я сделала врагами, чтобы дружить с тобой сильней. Нести негромкими словами от них на сердце лишь больней. Друзей я сделала врагами, чтобы дружить с тобой сильней.
живут в нем люди. Не променяй меня на зло, ведь как со мной ни с кем не будет. Я ненавижу мир за то, что мертвые живут в нем люди. Не предавай меня другим, поверь, они того не стоят. Я жизнь свою отдам чужим, не разделив ее с тобою. Не предавай меня другим, поверь, они того не стоят. Я жизнь свою отдам чужим, не разделив ее с тобою. Не предавай меня другим, поверь, они того не стоят. Я жизнь свою отдам чужим, не разделив ее с тобою. Не предавай меня другим, поверь, они того не стоят. Я жизнь свою отдам чужим, не разделив ее с тобою. О, не предавай меня другим, поверь, они того не стоят. Я жизнь свою отдам чужим, не разделив ее с тобою. Не забывай меня нигде, а если вдруг меня забудешь, то снова вспомни обо мне. Не злись на то, что ты тоскуешь. Möhtəşəm bir mahnıdır. Necə gözəl sözləri var, necə gözəl sözləri, ifa, Çox sağ olun. melodiya, musiqi. Bax bunlar hamısı Tamamlanmış. tamamlananda çox gözəl bir mahnı ərsəyə çıxır. Mən təklif Bəli. edirəm ki, gedək bizim bu axşamki qonağımızın Gedək. yanına və onunla söhbətimizi davam etdirək. Bəli, biz özəli davam etdirik. Çox sevdiyim 106.3 FM radiosunda da demək olar ki, çox tez-tez səsləndirdiyim Yuxacı mahnısı sözləri o qədər mənalıdır. Bəli. O qədər təsirlidir. Məni heç kimə vermə, əmin ol ki, onlar buna layiq deyillər. Layiq deyil, hətta mən bu mahnı ifa eləndə Leyla həmişə xanım Əliyeva. ağlamaq tutur mənim. Çünki çox belə dərin mənalı mahnıdır və bəli o deyir ki, yəni onlara qulaq asma axı. Yəni onlara o qədər dəyər vermə, o qədər qiymətləndirmə. Onlar buna layiq deyillər. Layiq yəni. deyillər. Heç kimdən bəli, bizim heç kimdən bəli. alınmayacaq. Bəli. Çox Və gözəl. mən çox sağ demək istəyirdim ki, siz məni seçmisiniz bu mahnını ifa eləmək üçün. Və həqiqətən bu mahnı mənim ürəyimdə ayrı bir, çox gözəl bir, özəl Yeri bir var. yer var. Özəl yer var. Bəli. Novruz müəllim, Yuxacı mahnısı haqqında Təşəkkür deyəcəkləriniz edirəm. varmı? Ən birinci növbədə çox gözəl ifa. Bəğlə Dilarə xanım da sual verdi. Bəli, Dilarə xanımı biz özümüz seçmişik və bizim gözəl aranjmançımız, gözəl musiqiçimiz Givi Usinaşvili ilə bir yerdə müzakirələr mövzusu aparmışıq. Mən fürsətdən istifadə edib Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyeva özləri minnətdarımı təşəkkür etmək istəyirəm. Doğrudan da onun şeirləri, onun fəlsəfəsi çox dərindir və hər bir insan onun şeirlərini oxuyarkən təbii ki, yeni bir dünyaya daxil olur və o dünya da Leyla xanım Əliyevanın dünyasıdır. Görürsünüz orada deyir, baxmayaraq ki, bu həyatda insanlar yaşayırlar, amma onlar hamısı meyitdirlər, onlar ya canlı deyirlər. Boşdular da. Boşdular. Yəni demək istəyirəm ki, mən artıq bu həyatdan demək olar ki, bezmişəm, yorulmuşam. Çünki həyatın kəşməkeşləri, onların o çətinlikləri, onların o təlatümləri, insanların xəyanətləri və s. insanları çox incidir. Normal düşünən insanlara bunlar hamısı təsir eləyir. Ona görə də bunları ifadə etmək və hansı formada ifadə etmək çox mühüm bir məsələdir və biz də öz sahimizdə, misal üçün, mən onu musiqiyə çevirdim. Givi onu aranjman elədi. Dilarə xanım onu yüksək səviyyədə ifa etdi. Mənim yadımdadır, mən Dilarə xanımla burada görüşəndə dedim ki, mama necədir? İndi o suala cavab verəcəm. Çünki o vaxt mən Dilarə xanımla telefonla danışanda mənə dedi ki, mənim anamın bu musiqi çox xoşuma gəldi və hiss elədim ki, biz onunla anasıyla yəqin ki, həm yaşlı olduğumuza görə və ona yaxın necə ki, eyni yaşlı demək o ki, o səviyyədə, o keçən əsrlərə gedənə görə və qeyd eləmək istəyirəm ki, yəni bu da mənim çox ürəyimci oldu. Fürsətdən istifadə edib ananıza bizim salamlarımızı çatdırarsınız. Allah can sağlığı Mamı isə versin. sizə də salamlar buradan. Dilarə Kazımova və Novruz Aslan işbirliyi qoy bu il davam eləsin, yeni bir mahnı təqdim edək və Yuxacı kimi gözəl taleyi olsun. Talih olsun. Çox sağ olun Dilarə, sizə uğurlar Sizə çox arzulayıram. sağ olun, Görüşmək çox təşəkkür ümidilə. edirəm. Çox təşəkkür edirəm. Təşəkkür. Çox sağ olun. Hörmətli tamaşaçılarımız, qonağımız Dilarə xanım Kazımovanı yola saldıq və özəlin özəl buraxılışını davam etdiririk. Bu axşam bizim yenə çox dəyərli bir qonağımız var. Mədəniyyəti ilə, kübarlığı ilə
və sənətinə qarşı olan xüsusi diqqəti ilə hər zaman mənim şəxsən diqqətimi, könlümü oxşayan Respublikanın əməkdar artisti Lalə xanım Məmmədova, xoş gəldiniz. Çox sağ olun, Qəbul. Necəsiniz? Çox sağ olun. Mən həm həyəcanlıyam, həm çox yaxşıyam. Hiss edirəm həyəcanlı olmanızı, Lalə xanım. Hiss edirəm. Çünki bilirsiniz, insan, mən özüm bir var tək verilişlərdə oxuyuram, bir də var ki, mahnının müəllifi iştirak eləyəndə elə bir ki, daha məsuliyyətli olur. O yüzdən biz Novruz müəllim mənim həyatımda, yaradıcılığımda xüsusi yeri olan bir insandır. Çox doğma bir insandır və bu günlər özünün yanında düzdürəm, amma özü olmayanda da hər zaman mən deyirəm verilişlərdə ki, hər bir sənətçinin bilirsiniz, yaradıcılığında bir ana xətt olur və bu ana xəttədir ki, ana xətt deyəndə bura sırf estrada oxuyur. Məndə amma biraz çox şaxəli gedir də. Burada biraz muğam var, biraz milli estradamız var. Biraz pop musiqisi var. Biraz pop musiqimiz var. Və o həmin bax bu belə əsas o 3 budaqdan hər birisində Novruz müəllimin bir imzası var. Sizin bu həyəcanınıza Novruz bəy Aslanın gözəl bir mahnısına su sərpək və səni sevmək üçün gəldim dünyaya. Mən bayaqdan proqram boyunca Novruz müəllimin bir çox mahnılarını dinləyirəm. Bu mahnıya da mahnı deməyə dilim gəlmir. Bu da bir əsərdir. Və yaxud biz yaşın nə fərqi var kimi danışdıq. O mahnıdan danışdıq. Bu da bir əsərdir. Səni sevmək üçün gəldim dünyaya. Sözləri Zəlimxan Yaqub. Musiqisi bu axşamki dəyərli qonağımız, gəlişi ilə şərəf verən Novruz bəy Aslan. Səni sevmək üçün gəldim dünyaya. İlhamə Quliyeva repertuarından oxuyur Lalə xanım Məmmədova. Buyurun. Biz özəli davam etdiririk, hörmətli tamaşaçılarımız. Lalə xanım Məmmədova, bir daha xoş gəldiniz. Bizim dəyərli Novruz müəllim, xoş gəldiniz bir daha. Xoş gününüz olsun inşallah. Xoş günümüz olsun. Bayaq Rəşad müəllim demişkən, Novruz müəllimlə hər dəfə söhbət edəndə nəsə öyrənirsən. Onun o zəngin daxili dünyasından və bu daxili dünyadan da ərsəyə yüzlərlə hit mahnılar, əsərlər ərsəyə gəlib. Və onların bir çoxu da elə sizin repertuarınıza yazılıb. İstəyirəm ki, bax bir Novruz Aslan və Lalə Məmmədova yaradıcılığına, bir işbirliyinə bir ümumən nəzər yetirək. Buyurun. Mən danışım, yoxsa Novruz müəllim? Buyurun Lalə xanım. Mənim düzün desəm, mahnılarım həddindən artıq çoxdur. Ola bilər birdən unuda bilərəm hansısa mahnının adını. Düzü hamısı mənim üçün çox əzizdir. Bizim Novruz müəllimlə işbirliyimiz artıq bir 15 ildən çoxdur. Əslində mən Novruz müəllimin nəğmələrini digər bizim sənətçi yoldaşlarımın ifasında dinləyirdim. Hər zaman da bəyənirdim. Əsasən də İlhamə xanımla Rəşad İlyasovun dueti. Bu əslində artıq o zamanlar bilirsiniz ki, məktəb illəri mahnısı da onlar eyni zamanda demək olar ki, vizit kartlarını aldılar və mümkünsüzdür elə bir gözəl mahnının, gözəl bir əsərin yanından, yəni belə görməzdən, eşitməzdən gəlmək. Novruz müəllimlə ilk tanışdığım, qiyabi tanışdığım o mahnıdan oldu və heç yadımdan çıxmaz, o mənə ilk dəfə mahnısını təqdim etdi. Mənim üçün artıq bir sevinç, bir ayrı bir, xoş bir sevincidir ki, belə bir bəstəkar mənim səsimdə öz mahnılarını görür. Və bizim işbirliyimiz başlayanda əslində deyək ki, siz nə qədər olmasa ilk işbirliyində müəyyən bir şeylər ola bilər. Bəlkə də mənim ifamda nələrsə onu qane eləməmişdisə də o mənə bunu üzümə vurmadı. Çünki mən də nə qədər olmasa, indinin özündə də bir mahnı oxuyanda o qədər fikirləşirəm, gedirəm evdə qulaq asıram, yox, bəlkə belə. Amma Novruz müəllim elə ki, bir rahat bir şərait yaratdı. Bir sərbəstlik verdi mənə. Mən də bacardığım qədər sui-istifadə eləmədim o sərbəstlikdən, amma... Hansı mahnı idi Lalə xanım? Birinci mahnılarımız əslində xüsusi bir adlara aid olan bir mahnıdır, yoxsa səhv eləyirəm. Novruz müəllim? Bizim bir dostumuzun bir nəvəsinə həsr olunan bir mahnı idi. Bir mahnı idi və ondan sonra artıq, belə deyək ki, birinci... Çox deyək ki, mənim üçün qiymətli idi onun nəğmələri. Sona xanım Vəliyevanın sözlərinə payıza qoşulub gedəcəm. Bir də Yağış mahnısı. Bu iki mahnının
Çox qəribədir ki, onların hər ikisini iki eyni insanlar, bəstəkar, şair eynidir, amma çox fərqli xarakterdə idi mahnılar. Həmin o iki mahnı ilə daha bir addım atıldı. İndi elə bir səviyyəyə gəlib çatmışıq. Yəni mən artıq Novruz müəllimin adını eşidəndə heç mahnını eşitməmiş bilirəm ki, orada mənim ruhuma yaxın bir hansı bir əsər olacaq. Heç bir problemsiz yəni ki. Adətən mən deyirəm ki, göndərin, mən qulaq assam mahnıya, bəlkə mənə uyğun deyil. Amma Novruz müəllimin adı gələn kimi deyirəm ki, Novruz müəllim, hələ sizin xəbəriniz yoxdur. Arada Novruz müəllim hansısa bir mahnısını dinləyirəm. Özümə bağışlaya bilmirəm ki, mən mahnını nə zamansa eşitmişəm, sevmişəm, amma çox zaman görürsünüz, biz də sənətçiyik. Hardasa adını çəkirik, amma verilişin zaman biraz azaltmaq üçün verilişlərdə kəsə də bilirlər. Bəlkə də günahına girməyim, o sənətçilər deyiblər adlarını, müəlliflərini, mən eşitməmişəm, yaxud kəsiblər. Deyirəm, Novruz müəllim, heç bilmirəm falan mahnıda sizə. O anda özümü biraz bağışlaya bilmədiyim məqamlar olur ki, mən necə, mən onun mahnılarını çox sevirəm. Ümumiyyətlə, mən Novruz bəy Aslanın mahnılarında bayaq da siz söylədiniz, xarakter məsəl üçün fərqli olur. Novruz müəllim lirikanın ən kədərlisini yazır, ritmikin də ən dinamikasını yazır. Yəni, çox qəribədir. Adətən, məsəl üçün, bax, Aygün Səmədzadədə daha çox dramatik və lirik musiqilər məsəl üçün çox gözəl, amma təbii ki, vardır, onun da ritmik mahnıları vardır, amma Novruz müəllim lirikanı da, ritmiki də elə yazır ki, sanki ayrı-ayrı insanlar yazır. Yəni, bir bəstəkarın eyni, belə deyim də, bəstəkarın ayrı-ayrı ab-ı havada mahnı yazması, məsəl üçün İlhamə Quliyevaya ritmik mahnılar da yazılmışdı, lirikada yazılmışdı. O cümlədən Rəşad İlyasov, Lalə Məmmədova. Novruz müəllim, siz bu iki fərqli duyğuları necə bir arada yaşadırsınız musiqidə? Bir daha bu oxunan mahnıya qayıtmaq istəyirəm. Allah Zəlimxan müəllimə, Zəlimxan Yaquba rəhmət eləsin, ruhu şad olsun. Onun da çox gözəl, dərin fəlsəfəsi var. Onun haqqında çox danışmaq olar və qeyd eləmək istəyirəm ki, orada neçə dinsizləri dinə gətirdim, qorudum sümbülü dənə gətirdim və s. və bunlar o qədər hər bir sözündə o qədər bir məna var ki, musiqi insanı düşündürməlidir, Kazım müəllim. Bugünkü gündə bəli, musiqi əyləndirməlidir, o da var. Amma əgər biz 21-ci əsrdə yaşayırıqsa, əgər biz keçmişimizə baxırıqsa, ibtidai icma quruluşundan ta bugünə gəlib çatmışıqsa, biz düşünməliyik, biz sadələşməyə doğru getməməliyik. Mən demirəm ki, mürəkkəbləşdirək, mən demirəm ki, daha da çətinləşdirək. Amma düşünməyə bizə nə vadar edir ki, niyə biz düşünməyək? Hər bir işimizi telefonumuza həvalə edirik, hər bir hansısa bir məsələmizi digər insanlara həvalə edirik və sözümüz ha vaxt bunlar eləyək, ha vaxt düşünək. Yəni, bax, bugünkü gündə o həzin səsin ifadəsində biz bax, bunları düşünürük. Mahnı istər-istər nə olsun müəllifi mənəm. İnanınız mənə ki, siz özünüz də görürüz ki, mahnı aparır, fikirləşirsən, düşünürsən ki, nə yaxşı ki, və təbii ki, təşəkkür edirəm mən yaradanıma ki, bu imkanı yaratdı, bu, demirəm ki, istedad, bu vergini verdi. Ümumiyyətlə, efirdə olan o varlıq ki var, o mənə qismət olubsa, mən ancaq təşəkkür edirəm ki, belə bir əsərləri yarada bildik. Və bu əsərləri yaradılmasında xüsusi rolu olan istər musiqiçilərdir, aranjmana xüsusi olaraq yol vermək, fikir vermək lazımdır. Bir mahnının aranjmancısı Mahir Ordubadi oldu və Lalə xanım onu çox yüksək səviyyədə ifa etdi. Bunlar çox vacib məsələdir və təbii ki, İlhamə xanımın da ruhu şad oldu. Və bir mahnı da var ki, o həqiqətən də yenə bir əsər, Bura yurdun cənubudur. Vahid Əziz, Allah ona can sağlığı versin. Yenə İlhamə xanım xalq şairimiz repertuarından. Düzdür, Novruz müəllim, siz özünüz yaxşı bilirsiniz. Çünki İlhamə Quliyevanın daha yaxından tanış olmuşsunuz, onunla eyni təmasda olmuşsunuz, amma İlhamə xanımın bir xüsusiyyəti var idi. Mahnılarına qarşı qısqanc idi. Yəni, bunu hamı bilir. Allah ona rəhmət eləsin. Amma mən bilirəm ki, o uçaq olsaydı belə, eşitsəydi bu ifaları, o da bəyənərdi. Çünki çox gözəl ifa etmişsiniz. Elə deyilmi Novruz müəllim? Əlbəttə, çox gözəl. Razılığınız verərdi. Biz birazdan eşidəcəyik bu gözəl mahnını. Bura yurdun cənubudur. Hörmətli tamaşaçılarımız, özəl davam etməkdədir. Verilişimizin bir daha baş sponsorundan danışım sizə. Söhbət Berqa çaylarından gedir. Azərbaycanın dadlı, ləzzətli Berqa çayı müxtəlif dad çeşidləri ilə sizə xoş əhval bəxş etməyə davam edir. İstədiyiniz çeşidini seçməklə özünüzə bir pürrəngi çay süzün və verilişimizi izləməyə davam edin. Çünki
Çünki hələ özəldə gözəl bir mahnı eşidəcəksiniz. Bura ARB TV-dir, kanalı dəyişməyin. Verilişimizin xüsusi sponsorundan bir də istəyirəm məlumat verim sizə. Söhbət Çipsim çipslərindən gedir. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Çipsim çipsləri də müxtəlif dad çeşidləri ilə sevdiyiniz verilişləri və sevdiyiniz filmləri daha maraqlı edəndir. Təbii kartofdan hazırlandığı üçün orqanik məhsuldur, dadlıdır və ləzzətlidir. Nuş olsun. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl. Hörmətli tamaşaçılarımız, Doğma ARB TV-də reklamlar bitdi. Özəl davam etməkdədir. Bu axşam biz nəğmələrini, daxili dünyasını çox yüksək qiymətləndirdiyim bir qonağı dəvət etdik, Novruz bəy Aslanı və hər bir Azərbaycanlı üçün çox önəmli olan o 44 günlük vətən müharibəsində də Qızıl Aypara Cəmiyyətinin əməyi sonsuz idi, gördüyü işlər önəmli idi. Həm də bax buna görə sizə Novruz bəy təşəkkür edirəm. Gözəl nəğmələr yazılsın, biz də eşidək və bugün bir çox böyük sənətkarların zaman-zaman şikayət etdiyi Azərbaycan musiqisini qorumağa davam edin, Novruz müəllim. Təşəkkür edirəm. Əlimizdən gələni edəcəyik ki, onun qorunmasında hansı bir rolumuz olsun inşallah. Lalə xanım. Mən də sizə təşəkkür edirəm. Bu günləri belə alındı ki, bu verilişdə mən Novruz müəllimin artıq məndən öncə mərhum İlham xanımın repertuarında artıq səslənən mahnılarını ifa elədim. Amma biləsiniz ki, mənim ifamda da ilk dəfə səslənən nəğmələr çoxdur. Onları da məncə oxusaq, o da bir ayrı bir konsert olar, zaman gedir. Amma bir şey də qeyd eləməliyəm, mən bilirsiniz ki, çox böyük sənətkardır İlham xanım. Hətta indinin özündə də məncə gələcək illərdə də yeri dolmayan, hər zaman zirvədə olan bir səs sahibidir. Amma deyim ki, sizə, mən şəxsən o mahnılara birdən-birə ürək eləyib müraciət eləməzdim. O addım atmağı mənə ruhlandırdı. Novruz müəllim sağ olsun, dedi ki, oxuyun, sizdə alınacaq. Mən inanıram ki, alınacaq. Bax, o sözü, o cümləsi mən doğrudan da belə ki, özümdə bir cəsarət tapdım. Amma belə götürsək, mən əlbəttə cəsarətim çatmazdı, nə gizlədim. Boynumu alıram. Bu işdə də Novruz müəllim çox sağ olun. Siz sağ olun. Bu gözəl nəğmələrin mən bir əlimə verdiyiniz bu silahlara görə bunların sayı heç vaxt azalmasın, çoxalsın. Bizim Lalə xanımla 20-yə yaxın mahnımız var. Maşallah. Bəli, çox böyük layihələr oldu. Bir diskimiz var, musiqi albomumuz vardı. Sizin mahnılardan. Bəli. Bir mahnı da tövsiyə edim, mahnıların siyahısı artsın. 90-cı illərdə bir mahnı var idi, mən çox sevirdim. O vaxtdan mən Novruz müəllimi, məsəl üçün çox musiqiçilər, bəstəkarlar, məhz yaşın nə fərqi var ki, mahnısından sonra sevirlər. Amma mən Novruz bəy Aslanı sevmişəm Yandım mahnısına görə. Səidə Dadaşovanın ifasında olan Yandım mahnısına görə. Yandım, sənsiz yandım, qaldım tənha. Məsələn, mən o mahnını sizdə də görürəm. Düşünək bu barədə məncə yeni aranjmanda, Novruz müəllimlə düşünürsünüz. Mənə də gəlir ki, indi Səidə Dadaşova herhalde o mahnını ifa edir. Allah ona da uğurlar diləyirəm. Lalə xanımla bizim özəl münasibətlərimiz var və qeyd etmək istəyirəm ki, bizim özəl bu veriliş kimi layihələrimiz də olacaq. Hələ gələcəyə biz çox böyük optimistiklə baxırıq. Mən hesab edirəm ki, hələ bizim Lalə xanımla gələcəkdə çox gözəl layihələrimiz olacaq inşallah. Özdə yeni layihələr olacaq. Xeyirli uğurlu olsun. Hələliksə bu proqramda bir nəğmə ki var, mütləq onu istəyirəm eşidək və bu mahnı ilə də proqramımızı yekunlaşdıraq. Sonsuz təşəkkürümü bildirirəm Novruz bəy sizə ki, bu axşam bizə izin verdiniz ki, sizin sənət yolunuza bir daha səyahət edək. Mən də sizə təşəkkürümü bildirmək istəyirəm. Burada olan bütün insanlara, çalışan insanlara öz dərin minnətdarımı təşəkkürümü bildirirəm. Bizim gözəl musiqiçilərimizə təşəkkürümü bildirmək istəyirəm. Kameramanlara, bütün insanlara, sizin yaradıcı heyət bu çox vacibdir. Siz öz zəhmətinizlə insanların qəlbini necə ki oxşayırsınız, onları, ruhlarını dincəlməyə imkan verirsiniz. Bu çox vacibdir. Təşəkkür edirəm sizə. Biz təşəkkür edirik. Yeri gəlmişkən bunu da mütləq vurğulayım ki, elə illər öncə böyük qələbəmizə həsr olunan Qələbənamə layihəsini də məhz elə Novruz müəllimin az öncə təşəkkür etdiyi komanda, bizim komanda özəl media çəkmişdi. O zamanlar çox vəziyyət biraz qarışıq idi, amma biz ona rəğmən bu klipi, bu ekran işini çəkmişdik. Lalə xanım, siz də rol almışdınız o klipdə, vokalist. Arzular instrumental ansamblı. Arzular Talant
rəqs qrupu yadımdadır. Bəli. Rəqs Gözəl qrupu klip idi. və əlbəttə bizim musiqi rəhbərimiz Akif Hüseynov. Hamısının, bütün uşaqların zəhmətini də qiymətləndirmək lazımdır. Düz deyirsiniz, çox çətin vaxtlar idi. Amma o qədər o qələbə sevinci bizi o qədər belə içdən Yenicə qazanmışdıq elə bilin ki, siz yəni oxunmuş hansısa bir mahnını da oxuya bilərdik, indi başqa bir ifadə edə bilərdik. Amma elə bilin ki, Novruz mənim bir qəlbimi şişirtdi. Zəng elədim, Lalə xanımı belə bir əsər yazmışam. Qələbənamə, mən bunu burada hiss eləyirəm. Dedim, yox, mən orada instrumental əsərdir. Dedim, yox, bir qırıq da olsa. Amma hərbi formada idi Lalə xanım, o da çox maraqlı bir təqdimat idi hərbi formada. Bəli. Çox qəribə idi ki, mən müharibədən qabaq, müharibə başlamamışdan öncə imicimi dəyişmişdim və sırf yeni bir layihə təqdim eləmək üçün, əlbəttə ki, müharibə başladı, təqdim eləmədim. Qələbənamədə çıxdım və hər kəs təəccübləndi ki, Lalə xanım nə oldu belə? Birdən imicini dəyişir. Amma demək ki, qismət və əlbəttə mən sizə can sağlığını arzulayıram və əlbəttə bir huzur, qəlb rahatçılığı sizə arzulayıram. Çox sağ ol Lalə xanım, qarşılıqlı. Narahat insansınız. Mən onun bütün çıxışlarını izləyirəm, millət vəkili olaraq, ictimai xadim olaraq. Novruz müəllim necə ki, musiqidə hər mahnısı ilə cəmiyyətə bir siqnal ötürür. O çıxışlarında da onu izləyirəm, deyirəm, Novruz müəllim, nə yaxşı ki, bizim adımızda siz çıxış eləyirsiniz. Siz çox dil bilməyin də bir üstünlüyü ondadır ki, dünyaya çıxışımızı biraz asanlaşdırır. Məsələn, bizim o qədər ziyalılarımız, çox gözəl millət vəkillərimiz var, amma biraz bu baxımdan çətinliyi var ki, amma Novruz müəllim bu stilində də o qədər gözəl çıxış eləyir. İzləyirəm, görürəm ki, necə mahnılarında notları belə muncaq kimi dözüb, bir dənə yerdə artıq bir şey eləməyə axtarmırsan da, onun üstünə melodik səslə keçirsən, çünki özü gözəldir. Doğrudur. Elə də siyasətdə, elə də bizim dövlət başçımızın apardığı o siyasətdə bu qədər gözəl incəliklərini çıxışlarında onlar ifadə edir və siz bir çox bizim xalqımızın deyək də belə narazı olan üzvləri var ki, hamısının elə bir cavablarını verir. Çünki dəlil sübutla danışır və buna görə də bir ayrıca sizə təşəkkür edirəm. Mən sözünə qüvvət vermək istəmədim ki, bəlkə, amma açıq dedim ki, biz Azərbaycan vətəndaşı olaraq özümüzü çox xoşbəxt hiss edirik. Gözəl bir ölkənin, gözəl bir dövlətin nümayəndələriyik ki, bu ölkə günü-gündən inkişaf edir. Artıq necə ki, ərazi bütövlüyümüz təmin olundu. Bizim Qarabağ deyən bir dərdimiz, bir yaramız artıq məlhəm çəkildi. Allah bizim prezidentimizə can sağlığı versin. Ali Baş Komandamızın, bizim xalqımızın, millətimizin əsl oğlu və qeyd eləmək istəyirəm ki, hər bir insanın dəyərlisi və qeyd eləmək istəyirəm ki, bizim Azərbaycan xalqı, Azərbaycan dövləti bu dövlətin vətəndaşı olmaq çox fəxarətlidir. Mən Lalə xanımla tamamilə razıyam, çox fəxarətlidir. Onda söz yerinə çəkər, bura yurdun cənubudur. Gəlin dinləyək. Bu qədər hörmətli tamaşaçılarımız, verilişimiz artıq bu dəqiqələrdə Özəl Medianın YouTube səhifəsindədir, yüksək 4K keyfiyyətdə. Bizə baxa bilərsiniz, əgər təkrarən izləmək istəsəniz, əminəm ki, olacaq. Təşəkkürlər, gecəniz xeyrə qalsın. Gözü mənim canı bu, həsrətini eşitdim, gözəl balam tanı bu. Bura yurdun canı budur, dumanı bu, çəni bu. Durna qaçmaz o yerlərdən, ürəyimin qanı bu. Bura yurdun canı budur, dumanı bu, kaçmaz bu yerlerden, yüreğimin kanı bu. Beni atıp gitmez o hasret, ben ölünce bitmez o hasret. Çiçeği olup boynunu büker, vatan sensiz kalan
Dağlarım elimdedir garipseyen canı bu. Bura yurdum canı budur, sevgimin ünvanı bu. Dünya boyda bir vatandim, menden kalan cemi bu. Bura yurdum canı budur, sevgimin ünvanı bu. Dünya boyda bir vatandim, menden kalan cemi bu. Ben yatıp gitmez o hasret, ben ölünce bitmez o hasret. Çiçeği olup boynunu büker, vatan sensiz kalan mehabbet. Ben yatıp gitmez o hasret, ben ölünce bitmez o hasret. Çiçeği olup boynunu büker, vatan sensiz kalan mehabbet. Ben yatıp gitmez o hasret, ben ölünce bitmez o hasret. Çiçeği olup boynunu büker, vatan sensiz kalan mehabbet. Vatan sensiz kalan mehabbet. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl